Dostlar halihazırda biz birazdan video çekeceğiz etrafı. Bizde kamera arkası olarak dedi böyle bir video çeke. Gel size Arya'nı gösterim. Arya! Arya! Gel bırak. Arya gel bırak. Gel bırak. Size Arya'nı gösterim. Gel. Arya! Gel danış. Salam dostlar benim adım Arya'dır. Gelir Tural gel görüşürüz. Bəli, kameraman işten çıxartdıq, yeni kameraman aldıq işe. Bugün artık balaların olmağının 25 gün keçib artıq. Və onların ilk qurt dərmanını verəcəyik. Yəni 25-30 gün arası birinci dəfə qurt dərmanı verilir. Ondan 5 gündə keçir, ya 1 həftə keçir, ikinci dəfə verilir. Üçüncü dəfə ana və balalara bir yerdə qurt dərmanı verilir. Və bundan da bitir, sonra iynə peyvəndləri başlayır. İndi biz, bunlar hamısı bir videoda olacaq və sizə göstərəcəm. Yenə də siz öz başınıza eləmişsiniz bunu təbii ki. Yəni baytarlıqdan, zoomağazadan falan. Ya da gedin veterinara, onlardan soruşun, onlar eləyəcəklər. Özləri eləyəcəklər ən azından. Elə məsələdə hədə ən azından məsləhət alın. Deməli, dərmanın içində şpris çıxır, dərmanın özü çıxır. İndi burada bunların dərmanlarını verəcəyik birinci dəfənin. Hansına ki dərmanı verdik, buraxacaq çölə ki qarışmasın. Yəni ikinci dəfə şey olmasın. Hərəsinə 1 mg verilməlidir. Şprisin də üstündə burdakı qədər, yəni hərəsinə 1 mg. 1 mg 1 kg-a verilir. Orada tərəzi var. Gedək çəkək, nə qədərsə dəqiq elə verək də, yəni gözə yarı belə şey olmasın. Bəli, çəkdik. İndi ona uyğun da burada qramını düzəldib dərmanı veririk axır ki. İndi bu əclaf abi, o belə agresiv qaçdı qabaq. Birinci bu dərmanın, onları çək, onlara bak. Suyun qırağına yığışıblar. Neysə, ağzını belə açırsınız, dişləri də iynə kimidir. Bunu belə ağzına sarsınız. Belə yumursuz yağ görsəndi. Bu dərmanlanmış oldu artıq. Qapını açın zəhmət olmasa. Əsas birincini göstərdim, necə eləmək lazımdır. İndi növbəli şəkildə qalanları da eləyirik. Budalaşdığına görə bunu qabağa salırıq. Bu jet çölə çıxmalı. Dişlərinə bax, dişinə bax. Bunun dişi görünə buydu. Atamazsın onu, qardaş, atamazsın. Onlara bax. Ay, nə olur? Ona bax, ona bax. Mübarizə gedir orada əməlli başdı. Buradan çıxan gedir orada yemək yeyir. Kameramanın vəziyyətini çəkim də. Kameraman. İzləyicilərimiz üçün daha yaxşı görünür. Ən yaxşı. Bu dərmanın bir müsbət tərəfi var. Şpris içindən çıx. Allah hələ o birisinin əlini qoymağına bax. Hə, onun duruşuna bax, suyu qoruyur elə bil ki orada, müdafiə edir suyu. Alyona əvvəl leopardlar seçilmir, şeydə, safaridə, otun arasında, o da jona dönüb ona bax. Otların arasında ona bax. Dedim də keçən video, gəlir tülkü olacaq o birazdan, gələnlər, gələnlər uşaqlar, Alyona gəlir tülkü gəlir yəni. Bəli, sonuncu bala, bunu da dərmanını veririk. Aç görmə ağzını, aç hə. Birinci deyir, bu nə idi mənə verdilər, belə infazat, sonra görür ki, yox. Söv, bunu da çıxarda çölə getsin, orada yeməyini yesin. Və birinci dəfənin qurt dərmanı etapını, bu bala axırıncı oldu. Bunu da çıxardırıq və söv, hamısının birinci dəfə qurt dərmanını verdik. Birinci dəfə qurtardı, keçəcəyik bundan bir həftə sonraya. İkinci dəfə də dərman verəcəyik. Onları da çəkəcəm eyni videoda. Bir həftə sonra görüşərik.
Bəli, 7-10 gün arası keçib artıq. İndi ikinci dəfə qurt dərmanlarını verəcəyik, amma bu dəfə böyüklərə də verəcəyik. Alyon anonsu da vaxtıydı. Ariyaya da verməliydik, yəni dərman. Şimdi ona görə Alyonanın dərmanını verdik. Deməli, bunun biri 10 kilo üçündür. 20 kilodan artıqdır biraz. Ona görə 2 tabletka bu dərmandan verəcəyik. Yəni bunu 2-3 ay arasından bir verin. Belə atırsınız, belə edirsiniz, olur. Qırdın mikrofonu. Ay uşaq, ay uşaq, ay. Ay, bəsdir. İkinci dərmanı da veririk. Eyni dərman. Tü, Alyona 3 ay bu dərmandan, bu prosedurdan azad. İndi Aryan dərmanlarını veririk, qurt dərmanını. İkincisini veririk dərmanın Aryaya. Bəyən, Arya, Arya, Arya. Tü, uddu, bu da getdi. İndi isə balacaların o 10 gün sonraki ikinci dəfə qurt dərmanı verilmə vaxtıdır. Videonun birinci səsinə, yəni 10 gün keçib artıq. Bəli, dərmanın artıq qutusu da qalmadı. Ay, niyə qırırsınız, niyə dağdırsınız? Deməli, bu da eyni. İndi biraz böyüyüblər, ona görə hərəsinə 1 milli falan veririk. Onlar deyilməyəcək. Biraz qarışdırırıq. Bunlara bax, bunlara bax, cırdılar da. Ay, bunlar baş bəlasıdırlar. Bunlara bax, bunlara bax. Ay, abala. Ay. Üzü dava düşür. Başlayırıq bu qara kərəmlə. Qaradan. Yeməyə niyə gəldi getdilər? Yenə eyni prosedur. Yenə ağızlarını belə bunu şey edirik. Gəlin bura. Bəli, bu qaraya verdik. İndi bu boz. Yenə dincəlməyəcək, yenə qaçırsaq. Üzü ağ olanı da vururuq. Üzün ağ olsun, ha bu. Üç dənəsi getdi. Çıxdı getdi, üstümdə yaman yoxdur. Yox, sonuncudur. Dərman da qaldı biraz. Onu da özü içərsən. Nə mi, səviyyə zarafatdır. Mən ev tikirdim, hə? Hə. Bəs fikrimdə var idi ki, qara labrador götürəcəkdim. İndi o satan adamdan aramızda münaqişə yarandı. İti vermir mənə. Yəni də itim yoxdur. Evi tikdik boş-boşuna. Və indi mən nə it istəyir, mən onu it verən də öyləm. Yəni belə dostlarımız varsa... Mən ona it verən də öyləm, qardaş. İtim alınmadım. Baldır it. Çünki mən buna dedim, gəl itin birini verərəm sənə, balası olanda. Bu dedi ki, yox, mən labrador alacam. Qarı labrador da. Hə, dedi labrador alacam, mən dedim, al, yaxşı iş, nene, al. Mən sənə deyirəm ki. İndi də gördüyünüz kimi Allahın sopası yoxdur, təpəsindən nətər qoydularsa. İndi o evi tikdi 2 həftəyə qaldı ev elə. Zarbacın 2 həftə uğraşdım o evi tikməkcə. İndi mən buna içsat verən də öyləm. Geçsin bu, Allahından bulsun. Video bu qədər. Balaların artıq qurt dərmanları verilməyə qutardı. Bunlar indi qurtlarını tökəcəklər. Yemək də onsuda yeməyə başlayıblar. O yemək videosu da gələcək. Bunlar 2 aylıq olanda artıq o video tam hazır olacaq. Yeməklərə nə verə bilərsiniz də balacalıqdan bu boyda olandan 1 yaşına kimi onların hamısını çəkmişəm o videoda. Bu qədər, gələn videolarda görüşərik, fayda. Uşaqlar, dərman zət verdiyi elədik, qutardıq. İndi yerlərini salmışam, buna baxın.
Vay, gel bütün qarnımız alacaq. Hə, girib uzanıb orada. Ana bax. Heç kim də qoymur ora. Sən nə qarsan burada? Çıx görüm onun içindən. Belə də olmalıdır da yani. Çıx görüm oradan. Abi xəstədir ya. Uzanma formasına bax. Sən yatasın orada da. Onu təmizlər yani.